Xəbər verdiyimiz kimi, prezident İlham Əliyev Azərbaycan Respublikası Ədliyyə Nazirinin müavini, Penitensiar Xidmətin rəisi Mirsaleh Miradiloğlu Seyidova ali rütbə verib. Dövlət başçısının sərəncamı ilə Mirsaleh Seyidova Ədliyyə General Mayoru ali xüsusi rütbəsi verilib. Qaynar InfoAz məlumat yayıb ki, Mirsaleh Seyidov 23 sentyabr 1977-ci ildə Sumqayıt şəhərində anadan olub. 1998-ci ildə Bakı Dövlət Universitetinin Hüquq fakültəsini bakalavr, 2002-ci ildə isə magistr pilləsi üzrə bitirib. 1999-cu ilin yanvar ayından Ədliyyə Nazirliyinin Məhkəmə Qərarlarının İcrası Baş İdarəsinin Əməliyyat Rejim Şöbəsinin Rejim və Nəzarət Xidmətinin Təşkili Bölməsinin Nəzarətçilər üzrə inspektoru vəzifəsində əmək fəaliyyətinə başlayıb. Fevral ayından isə həmin idarənin Rejim Nəzarət Şöbəsinin inspektoru olub. 2001-ci ilin avqust ayında məhkəmə qərarlarının icrası baş idarəsinin 3 saylı istintaq təcridxanasının rejim mühafizə və nəzarət şöbəsinin rəisi, 2006-cı ilin noyabr ayından penitensiar xidmətin 3 saylı istintaq təcridxanasının tərbiyə işləri üzrə rəis müavini, 2008-ci ilin fevral ayından isə 3 saylı istintaq təcridxanasının əməliyyat rejim işləri üzrə rəis müavini vəzifəsində xidmət edib. 2009-cu ilin fevral ayından penitensiar xidmətin 15 saylı cəza çəkmə müəssisəsinin rəisi, 2011-ci ilin avqust stayından 2016-cı ilin fevral ayına də isə 10 saylı cəza çəkmə müəssisəsinin rəisi vəzifəsində işləyib. 2016-cı ilin fevral ayından 2023-cü ilin iyul ayının 10-na qədər Pəntensiyar Xidmətinin Əməliyyat Rejim İdarəsinin rəisi vəzifəsində çalışıb. 2023-cü il iyul ayının 10-unda Azərbaycan Respublikası Prezidenti İlham Əliyevin imzaladığı sərəncamla Ədliyyə Nazirinin müavini Pəntensiyar Xidmətinin rəisi təyin edilib. Pəntensiyar Xidmətinin rəisi vəzifəsində Ceyhun Həsənovu əvəzleyib. Mirsale Seyidov 2018-ci ildə Azərbaycan ədliyəsinin 100 illiyi yubiley medalı 20 noyabr 2018-ci ildə dövlət qulluğunda fərqlənməyə görə medal ilə təltif edilib.